Koronavirus testindən əvvəl pasiyentlərə su içmək, siqaret çəkmək və burun silmək olmaz. Eyni zamanda laboratoriya üçün qaydalar var. Həkimlər test üçün vaxtı düzgün seçməli və proseduru izləməlidirlər. RBK-nın məlumatına görə bu barədə Rusiyalı həkim virusoloqlar COVID-19 testi zamanı səhv cavabların səbəbini açıqlayarkən danışıblar. Tvoy Doktor Klinikasının terapevti və baş həkimi Tatyana Romanenko prosedurun hansı şəraitdə faydasız ola biləcəyindən danışıb. Onun sözlərinə görə müəyyən qaydalara riayət edilməsə, burun keçidlərinə kifayət qədər dərindən nümunə götürülməyib. Yaxud xəstə əvvəllər burnunu silmiş, yumuşsa, o zaman testin cavabı səhv ola bilər. Həmçinin boğazdan yaxma götürülməzdən əvvəl xəstə ağzını antiseptik məhlulla yaxalamamalı və yemək yeməməlidir. Rusiya Xalqlar Dostluğu Universitetinin yolxucu xəstəliklər şöbəsinin müdiri Galina Kajevnikova da testdən 3 saat əvvəl yemək, içmək və dişləri yumağın qadağan olduğunu bildirib. Bunu edərsə heç bir patogen tapılmayacaq deyə o vurğulayıb. Lomonosov adına Moskva Dövlət Universitetinin professoru, biologiya elmləri doktoru, virusoloq Aleksey Arqanovski nümunələrin özlərinin hazırlanma keyfiyyəti test nəticələrinə təsir edə biləcəyini deyib. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.